Mədə bağırsaqların işini normallaşdırır, toksinlərdən, şılaqlardan təmizləyir, ziyanlı xolesterolun səviyyəsini qısa zamanda salır. Tərkibindəki kalium ürək əzələsinin vurma gücünü artırır, infarktdan qoruyur, pillənmənin qarşısını alır, arıqlamaq üçün idealdır. Tərkibində asan mənimsənilən şəkər, zülal, turşular, S, B1, B2 vitaminləri, A vitamini var. Bu qısa məlumat əncirin faydalarının bir qismi idi. Geniş məlumata keçməzdən öncə 2 saniyənizi ayırıb, kanala abunə olub, videonu bəyənməyinizi, bildirişləri aktiv etməyinizi xahiş edirəm. Beləcə paylaşılan bütün faydalı və maraqlı videolardan dərhal xəbərdar olacaqsınız. Müalicə vasitəsi kimi əncirin meyvəsindən, yarpağından, yarpaq saplağından, kökündən və zoğlarından istifadə olunur. Əncir liflərlə ən zəngin meyvələrdəndir. Əncir bütün meyvələr içərisində ən çox minerala sahibdir. 50 qram əncirdə 280 mg kalium, 60 mg kalsium, 1,5 qram dəmir var. Əncirin təzəsi kimi qurusu da mineral tərkibini və faydalı xüsusiyyətlərini saxlayır. Zəhərli sintetik fenoldan fərqli olaraq, əncirin tərkibindəki fenol orqanizmə mənfi təsir etmir. Əksinə, mədə bağırsaqlarda parazitlik edən mikroorqanizmləri öldürür. Bu səbəbdən də əncirdən liamblia və başqa mikroorqanizmlərin törətdiyi xəstəliklərin müalicəsində istifadə oluna bilər. Əncir qadınlarda folikulun yetişməsi prosesini sürətləndirir. Bununla da qadın sonsuzluğunu müalicə edir. Əncir həmçinin kişilərdə aktiv spermanın miqdarını əhəmiyyətli dərəcədə artırır. Bununla da kişi sonsuzluğunun qarşısını alır. Əncir ana südünü artırır, əzələ qıcolmalarını götürür, yüksək qan təzyiqini salır. Arıqlamaq istəyənlər üçün də əncir idealdır. Çünki tərkibində yağ yoxdur. Yüngül işlədici xüsusiyyəti sayəsində bağırsaqlardakı toksinləri təmizləyir. Pillənmənin qarşısını alır. Meyvələri böyrəyin işini yaxşılaşdırır. Sidik qovucu xüsusiyyətlidir. Əncir meyvələri ağızdan gələn pis qoxuları götürür. Əncir saç tökülməsinin qarşısını alır. Saç artımına kömək edir. Bu meyvədəki tisin fermenti isə qan laxtalanmasını zəiflətdiyindən damarlarda trombların sorulmasına səbəb olur. Güclü ürək döyüntülərini azaldır, qan yaratma prosesini gücləndirir. Ümumi zəiflik zamanı bərpa edici və qüvvət verici vasitə kimi istifadə edilir. Qorəncirin tərkibində insan orqanizminin özündə istehsal olunmayan omega-3, omega-6 yağ turşuları var. Bu turşular sayəsində ürək, qan-damar sistemlərimiz mükəmməl işləyir. Beynimiz bu turşular sayəsində çalışır. Uşaq və böyüklərdə yuxarı tənəffüs yollarının bronxit, bəlğəmli öskürək kimi xəstəlikləri və səs tutulması zamanı 300 qram südün içinə 5-6 ədəd quru əncir atılır, 5 dəqiqə qaynadılaraq gün ərzində yavaş-yavaş içilir. Səhər quru əncri zeytun yağının içinə qatın. Günorta yeməkdən əvvəl yiyin. Günorta atıb axşam yiyin. Axşam atdığınızı isə səhər yiyin. Bu üsulla bir ay müddətində yeyilən əncir qurusu bronxit, bronxial asma, mədə xorası, qastrit, bağırsaq yaraları, babasil, qəbizlik, yüksək xolesterolun, osteoporoz, prostatit, öd durğunluğu, pankreatit kimi xəstəlikləri müalicə edir. Əgər çay içən zaman qənd əvəzinə quru əncir istifadə etsək, bədənimiz sağlam olar. Təzə və isladılmış quru əncir irindi yaraların, çivanların yetişməsində faydalıdır. Qurudulmuş yarpaqları, dəmlənmiş çay, soyuq dəymə zamanı sinə yumşalıcı və öskürək kəsici kimi istifadə olunur. Yarpaq və kökündən hazırlanmış çay ishala, dizenteriyaya, süddə bişirilmiş əncir, qusmaya, yarpaq saplağı və kal meyvələrinin südü ilə hazırlanmış emulsiya, uşaqlarda qarın ağrılarına, qurudulmuş yarpaq və zoğdan hazırlanmış çay isə qurda qarşı istifadə olunur. Qurudulmuş yarpaqlardan dəmlənmiş çay həmçinin ürək ağrılarını götürür, onun fəaliyyətini tənzimləyir, qan təzyiqini aşağı salır. Əncirdən kosmetik vasitə kimi də istifadə olunur. Üz dərisinin sağlam və təravətli görünməsi üçün yetişmiş əncri doğrayıb üzə sürtmək, 15 dəqiqə saxlamaq və sonra ilıq su ilə yumaq lazımdır. Üz dərisinin gözəl görünməsi üçün digər bir resept. 1 stəkan qaynar suya 25 qram əncri əlavə etmək, 2 saat onu dəmdə saxlamaq və soyuq halda gün ərzində 2-3 dəfə üzə çəkmək. Nəticə 14 gündən sonra göz qabağında olacaq.
Bir aydan sonra isə bu vasitədən istifadə edənlər üzlərini heyranlıqla seyr edəcəklər. Digər faydalı qida məhsulları kimi əncirin də əks göstəriciləri var. Şəkərli diabetin ağır formalarından əziyyət çəkənlərin ondan istifadə etməsi məsləhət görülmür. Əncir turşək turşusu ilə zəngin olduğundan podaqra xəstələri üçün də faydalı sayılmır. Onunla qidalanmaq qastrit, xora və pankreatit kimi mədə bağırsaq xəstəliklərinin kəskinləşməsinə səbəb ola bilir. Tərkibində oksalatlar olduğuna görə miqrenə meyilli olanlar, böyrək və öd daşı xəstəlikləri zamanı da əncirin rasiona daxil edilməsi yol verilməzdir. Əncirlə qidalanmaq allergenlərin yaranmasına səbəb ola bilir. Belə hörmətli izləyicilər, daha bir faydalı videonun sonuna gəldik. Növbəti videonun mövzusu nə olsun? Rəy dəstəklərinizi qeyd etməyi unutmayın.